Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına müvafiq olaraq Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində zərər çəkmiş vətəndaşlarımızın hüquq və azadlıqlarının pozulmasına dair dövlətlərarası ərizə hazırlanaraq 2021-ci il yanvarın 15-də İnsan Hüquqları üzrə Avropa Məhkəməsinə təqdim edilib. Ərizənin hazırlanmasına beynəlxalq hüquq aləmində tanınmış ekspertlər və Azərbaycan Respublikasının aparıcı hüquqşünasları cəlb olunublar. Ərizədə Azərbaycan Dağlıq Qarabağ bölgəsinin və 7 ətraf rayonunun Ermənistan tərəfindən 30 ilə yaxın davam etmiş işğalı nəticəsində Azərbaycan Respublikası vətəndaşlarının yaşamaq hüququnun şəxsi və ailə həyatına hörmət və dini etiqad azadlıqlarının, işgəncəyə və pis rəftara məruz qalmamaq, mülkiyyət və sərbəst hərəkət hüquqlarının pozulması məsələləri qaldırılır. Həmçinin Azərbaycanın 3890 vətəndaşının itkin düşməsi və Ermənistanın bu şəxslərin aqibətinin araşdırılması üçün hər hansı tədbir görməməsi barədə dəlillər irəli sürülür. Bununla yanaşı 2020-ci ilin iyul ayında Ermənistan Respublikasının silahlı qüvvələrinin Tovuz istiqamətində hərbi təxribatı nəticəsində Azərbaycan vətəndaşlarının insan hüquqları üzrə Avropa Konvensiyası ilə qorunan hüquqlarının pozulmasına dair faktlar da ərizədə öz əksini tapıb. Azərbaycan Respublikasının şanlı qələbəsi ilə nəticələnmiş 44 günlük müharibə zamanı Ermənistan Respublikası silahlı qüvvələrinin ölkəmizin dinç sakinlərinə qarşı qeyri-insani beynəlxalq humanitar hüquqa, xüsusən Cenevra Konvensiyasına zidd olan əməlləri hərbi əməliyyatlar zonasından uzaq məsafədə yerləşən şəhər və kəndlərin mülkü infrastrukturun kasedli və fosforlu mərmilər, uzaq mənzilli ballistik raketlərlə atəşə tutulması bunun nəticəsində 93 şəxsin, o cümlənə 12 uşağın və 28 qadının həlak olması, 423 şəxsin, o cümlədən 51 uşağın və 104 qadının yaralanması, Gəncə şəhərində çox mənzilli 10 bina daxil olmaqla 264 evin tamamilə dağıdılması, 9294 fərdi evə və digər əmlaklara ziyan vurulması barədə sübutlar təqdim edilərək insan hüquqları üzrə Avropa Konvensiyasının pozulması əsaslandırılır. Ərizədə həmçinin Ermənistanın işğal etdiyi ərazilərdə küllü miqdarda mina basdırılması, şəhər və kəndlərimizi yerlə yeksan etməsi, habelə işğaldan azad edilmiş ərazilərimizə 2020-ci il 10 noyabr tarixli kapitulyasiya aktından sonra qanunsuz silahlı birləşmələr göndərməsi səbəbindən Azərbaycan Respublikası vətəndaşlarının öz evlərinə qayıtmaq hüququndan məhrum edildiyi vurğulanır. İnsan hüquqları üzrə Avropa Məhkəməsinə təqdim edilmiş sənəddə vətəndaşlarımızın pozulmuş hüquqlarının bərpası üçün Ermənistana zəruri tədbirlərin görülməsi tələb olunur. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin yaradılması haqqında fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizləməsi üzrə Milli Agentliyin əsasında publik hüquqi şəxs statuslu Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi yaradılır. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi Azərbaycan Respublikası ərazilərinin minalardan təmizləməsi üzrə Milli Agentliyin hüquqi varisidir. Onun hüquq və öhdəlikləri habelə əmlakı agentliyə keçir. Ölkə üzrə xüsusi karantin rejimi 2021-ci il aprelin 1-i saat 6:00-a qədər uzadıldı. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Karantin rejiminin uzadılması ilə yanaşı ölkədə bəzi yumşalmalara da gediləcək. Beləliklə, 2021-ci il 18 yanvar saat 00:00-dan itibarən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zəqatalı, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmaylı rayon mərkəzlərində yaşayış yerlərini və olduğu yeri SMS icazə, icazə qovaz portalı və xidməti vəsiqə əsasına tərk etmək sistemi ləğv olunur. 2021-ci il 25 yanvar saat 00:00-dan etibarən ölkə ərazisində aşağıdakı iş və xidmətlərin fəaliyyətinə icazə verilir. Ticarət obyektlərinin fəaliyyəti.
İctimai yaşa obyektləri, kafe, çay evləri və bu kimi məkanlarda müştərilərə yerində xidmət və iri ticarət mərkəzlərinin, onların fəaliyyəti istisna olmaqla, bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, müzey, sərgi zallarının fəaliyyəti, şəhərlər arası və rayonlar arası hərəkət. 2021-ci il 1 fevral saat 00:00-dan itibarən ölkə ərazisində ictimai yaşa obyektləri, eləcə də restoran, kafe, çay evləri və bu kimi digər məkanlarda müştərilərə saat 6:00-dan gecə 00:00-dək yerində xidmətlər bərpa olunur. 2021-ci il 18 yanvar saat 00:00-dan 25 yanvar saat 00:00-dək beynəlxalq və ölkə daxili uçuşlara müvafiq reis üçün bileti olan şəxslərin Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərləri və Abşeron rayonu, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayılı rayon mərkəzləri arasında və onların hüdudlarından kənara hərəkətini onların biletləri əsasında dövlət sərhəddinə müvafiq qaydada ölkəyə daxil olan şəxslərin həmin ərazilərə gəlməsinə isə onların pasportlarına vurulmuş ştamp əsasında icazə verilir. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyət hazırda qüvvədə qalır. Bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyətinə tətbiq olunan məhdudiyyət eləcə də digər qadağalar isə xüsusi karantin rejiminin sonuna dək tətbiq olunacaq. Bu arada yanvarın 18-dən Azərbaycanda vaksinasiyaya başlanılacaq. Bu barədə prezidentin köməkçisi Şahmar Mövsümov məlumat verib. İlk növbədə tibb işçiləri vaksin olunacaq. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı və qızlarından sonra Aşot Paşinyan da gizlicə Moskvaya səfər edib. Bu barədə Mediaport məlumat verib. Moskvadakı Ararat Həyat Otelinin həyətindən videonu kanala göndərən şəxs bildirib ki, dünən gecə yarısından sonra Anna Akapyana xidmət edən avtomobil Aşot Paşinyanı otelə gətirib. Xatırladaq ki, təxminən bir həftə bundan öncə Nikol Paşinyanın həyat yoldaşı və qızı Moskvaya getmişdi. Onların Rusiya vətəndaşlığı alacaqları deyilir. Eyni zamanda Paşinyanları Moskvanın elit bölgələrindən birində villa alacağı da məlum olub. Erməni mənbə yazır ki, Ermənistanın taleyi ilə məşğul olmaq əvəzinə Nikol Paşinyan öz ailəsinin gələcəyi və rifahı ilə maraqlanır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.